Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız hərbi məsələlər üzrə ekspert Üzeyir Cəfərovdur. Üzeyir bəy, xoş gəlmisiniz studiyamıza. Təşəkkür edirəm. Üzeyir bəylə, biz son günlər cəbhə xəttində baş verən proseslər barəsində danışacağıq. Üzeyir bəy, elə əvvəlcə öyrənək, çünki siz daha çox məlumatlısınız bizlərə baxmış. Nə baş verir? Əslində qalsa, açıq müharibə gedir. Hı-hı. Və əvvəlki atəşkəs rejimi pozulur ifadəsi artıq demək olar ki, səslənmir. Səslənmir və yəqin ki, yaxın bir neçə günə də səslənməyəcək. Çünki düşmən çox ağır zərbələr alıb, bir neçə strateji əhəmiyyətli mövqələri itirib, Azərbaycan Silahlı Qüvvələrin nəzarəti altında olan Seysulan yaşayış məntəqəsi, o cümlədən Talış kəndi yaxınlığındakı yüksəkliklər, sonra deməli Lələ Təpə, biz ona Lalə İlahi deyirdik, yəni onun deyimi deməli Lələ Təpə yüksəkliyi də Azərbaycan Silahlı Qüvvələrinin nəzarəti altındadır. Və baxmayaraq ki, dünən Azərbaycan Silahlı Qüvvələri, yəni beynəlxalq qurumların, xüsusən ermənilərin havadarları olan Rusiyanın çağırışlarına rəğmən atəşkəs haqqında, belə deyirdi, bir tərəfli qaydada qərar qəbul elədi. Amma bütün gün ərzində separatçılar və ermənilər cəbhə bölgəsinə canlı qüvvə və hərbi texnika daşıdılar və gecə saatlarında onlar yenidən əməliyyata başladılar. Əvvəl artilleriya zərbəsindən, daha sonra isə belə deyək, mövqələrə hücumlar həyata keçirdilər. Çox təəssüflər olsun ki, ölənlərimiz var. Allah onlara gəni-gəni rəhmət eləsin. Müdafiə Nazirliyinin bugünə olan rəsmi məlumatına görə bugün 3 Azərbaycan ordusu 3 şəhid verib. Başımız sağ olsun. O cümlədən yaralanan əskərlərimiz var. Onlara da Allahdan şəfa diləyirəm. Bu müharibədir. Yəni müharibə heç vaxt, yəni qadasız, itkisiz olmur. Ona görə də yəni bunu təbii qarşılamaq lazımdır. Əvvəlki vaxtlarda biz bilirdik ki, atəşkəs dövründə düşmənin açdığı atəş nəticəsində dünyasını dəyişənlər olurdusa, bu artıq real döyüş əməliyyatlarıdır. Özdə ən ağır silahlar istifadə olunur və bildiyiniz kimi aprelin 1-dən 2-sinə keçən gün biz bir döyüş helikopterini, MiG-24 döyüş helikopterini itirdik. 3 zabitimizi itirdik. Allah onlara da rəhmət eləsin. Bir tankımız, yəni mina partlayışı nəticəsindən sıradan çıxdı. O cümlədən 12 nəfər şəhid və yaralanan əskərlərimiz oldu. Bu artıq müharibədir. Rəsmi məlumatlara görə erməni tərəfi də 18 əskər itirib və xeyli canlı qüvvə və ağır texnika itkisinə məruz qalmışdı. Yeri gəlmişdən elə bugünlərim 3 şəhidimiz xəbərini verdik və onu da deyək ki, Ermənistan tərəfinin də generalları, bəli, ciddi itkiləri olub və generalları və hərbi qərargah rəis səhv etmirəmsə, rəsmi məlumata görə artıq yəni sıradan çıxarılıb, yoxdur. 1994-cü ilin mayın 12-sində atəşkəs haqqında razılaşma imzalanandan sonra bu ilk dəfə idi ki, qoşunlar bir-biri ilə açıq döyüşə yəni girirdilər. Və bunun da baiskarı Ermənistandır. Ona görə ki, deməli bilirsiniz ki, martın 31-dən aprelin 1-i də daxil olmaqla Vaşinqtonda 4-cü nüvə təhlükəsizlik samiti keçirilirdi. Ölkə başçısı, Ali Baş Komandan ölkədə olmadığı bir müddətdə Azərbaycanı istəməyən qüvvələr, konkret olaraq Rusiyanın təhriki ilə Ermənistanın kəşfiyyat diversiya qrupu cəbhənin müxtəlif istiqamətlərində növbəti, yəni təxribatı həyata keçirməyə cəhd etdilər. Yəni bu bir növ Azərbaycanı cəzalandırmaq üçün atılan addım idi. Əvvəlki illərə öyrəşən, belə deyək də, separatçılar və erməni silahlı qüvvələri düşünürdülər ki, yenə də təxribat olacaq və bununla da məsələ sakitləşəcək. Amma planın pozulması baş verdi. Yəni plan da ona görə pozuldu ki, Azərbaycan silahlı qüvvələri, yəni həmin təxribatların qarşısını alıb və dərhal komandanlıq qərar qəbul elədi ki, onlar izlənilsin. Yəni hərbi deyimlə desə, onlar izlənildi və indiyə qədər bəhbəhlə təriflənən o düşmənin möhkəmləndirilmiş mühəndis istehkam qurğuları birinci cəbhədə yarıldı və bizim əskərlərimiz artıq belə deyək də, ön tərəfə çıxdılar. Və bu cəbhənin bir neçə istiqamətində baş verdi. Çox amansız, yəni döyüşlər getdi və bu sosial şəbəkələrdə, mediada da yayılan o görüntülərdə də görürsünüz ki, düşmənin həqiqətən də o Azərbaycanın işğal olunmuş ərazilərdə daşınmış o beton dirəklərlə, yəni möhkəmləndirilmiş səngərlərində ermənilər xeyli itkilər verdi. Və
Və artıq bir gün ərzində qoşunlarımız 10 kilometrlərlə, yəni irəliyə getdilər. Artıq belə deyək, Horadiz üçün çox böyük təhlükə törədən vaxtı ikən 1994-cü illərdə də belə deyək də özümün də iştirak elədiyim o döyüşlər vaxtı bizim bir neçə gün cəhd edib ala bilmədiyimiz Lələ İlahə, yəni yüksəkliyi Lələtəpə. Lələtəpədə, yəni o Lələtəpə yüksəkliyi qoşunlarımızın nəzarətinə keçdi. Onu da qeyd edelim ki, biz 94-cü ildə 23 yaşayış məntəqəsini azad edib, yəni həmin yerə çatıb və bir neçə gün çox çalışdıq, amma biz onu ala bilmədik. Çünki düşmən orada çox böyük, belə deyək də, qərarlaşmışdı. Bəli, qərarlaşmışdı, amma bizim əskərlərimiz bu dəfə, yəni oranı, belə deyək də, rahat götürdülər. Ondan başqa, yəni Seysulan yaşayış məntəqəsi də Azərbaycan Silahlı Qüvvələrinin nəzarətində keçdi. Tərtər rayonunun Seysulan kəndi, bəli. Bu çox mühüm bir obyektdir. Yəni, obyekt deyən yerdə, yəni hərbi dillə mən deyirəm. Ondan başqa, yəni Talış kəndinin yaxınlığındakı yüksəkliklər də Azərbaycan Silahlı Qüvvələrinin nəzarətində keçdi. Və bu, bir növ düşmənə bir xəbərdarlıq idi. İndi, belə deyək də, tərt şapalaq almış erməni tərəfi panikaya düşür və dərhal havadarları vasitəsilə və siz dərhal yəni gördünüz ki, Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov Rusiya prezidenti adından Azərbaycana müraciət elədi, o cümlədən belə də formal olaraq Ermənistana müraciət elədi. Dərhal Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycan Xarici İşlər Nazirinə və Ermənistan Xarici İşlər Nazirinə zəng elədi Ermənistana. Növbəti zəng Moskvadan Sergey Şoygu tərəfindən gəldi. O cümlədən Azərbaycan tərəfində də zənglər oldu. İlk dəfə idi ki, yəni Rusiyanın birinci şəxslərinin belə təlaşla bu məsələləri gündəmə gətirməsi artıq məsələnin hardan qaynaqlandığını birbaşa yəni göstəricidir. Aydın məsələdir ki, həyəcanlanıblar. Bəli. İstədikləri plan, nail ola bilməyiblər. Bəli, plan 1 idi. İstədikləri formada getmir. Bəli. Plan 1 idi, amma erməni tərəfi ağır zərbələr aldı, xeyli texnika itirildi. Prinsip etibarilə, yəni texnikanın olsa da pulsuz Rusiya tərəfindən onlara verilirdi. Amma yəni itkiləri çox ciddi idi və bu Moskvanı da qızıqlandırdı ki, necə olur ki, biz bir şeyi düşünürdük, amma reallıqda isə başqa bir məsələ alındı. Onlar bir neçə strateji və taktiki səhvə yol verdilər. Əvvəla, o ərazilər Azərbaycan Silahlı Qüvvələri tərəfindən yaxşı öyrənilən ərazilər idi və bizim pilotsuz uçan təyyarələrimizin vasitəsi ilə də biz qoşunların harda, necə məskunlaşması haqqında çox gözəl məlumatımız vardı və artilleriya zərbələri də məhz, əgər diqqət yetirdinizsə, elə tanklar durduğu yerdə də dayanmışdılar, necə yəni onları hərbi dillə desə vurmuşdular, yəni onlar sıradan çıxarılmışdı, heç bir hərəkət də edə bilməmişdilər. Amma prinsip etibarilə bizi yəni, düşmən o qədər də düşündürməməlidir. Bizim itkilərimiz, yəni bizim zabit və əskərlərimizin itkiləridir. Allah yenə deyirəm, onlara rəhmət eləsin. Hər biri vətənin müdafiəsi uğrunda gedən döyüşlərdə, yəni o şəhidlik kimi uca məqama yüksəldilər. İndiki saatlarda da yəni çox qızğın yəni döyüşlər gedir. Baxmayaraq ki, o BİVEC ATƏT-in Minsk qrupunun həmsədirləri Viyanada indi toplaşıblar 11 ölkənin iştirakı ilə. Bəyanat verəcəklər. İndi bəyanat verəcəklər. O bəyanat qoy özlərinə qalsın. Elə o bəyanatlar idi ki, bu günləri yenə deyirəm, o dünyasını dəyişmiş insanların belə deyək də o nakam dünyasından dəyişməsi bunların vicdanına yazılmalıdır ki, bunlar işğalçı ilə işğala məruz qalan ölkə arasında fərq qoymadılar. Yalnız tərəflər ifadəsini istifadə elədilər və reallıq da ondan ibarətdir ki, yaxın saatlarda döyüşlərin miqyası bir qədər də genişlənəcək. Hətta, bəli. Mənim proqnozlarıma görə, yəni hadisələrin gedişatı onu deməyə əsas verir ki, yaxın saatlarda yəni bütün rıçaqlar işə salınacaq ki, Ermənistanda bir balaca yəni sakitlik yaradılsın. Çünki Ermənistanda çox böyük narahatçılıqlar var. Dağlı Qarabağda həddindən artıq narahatçılıqlar var və bu narahatçılıqlar da əbəs deyil. Çünki Azərbaycan Silahlı Qüvvələri yəni kifayət qədər, yəni müasir silahlarla silahlanmış və siz hətta dünən sosial şəbəkələrdə də görüntüləri gördünüz ki, onların Azərbaycan belə deyək, mövqeli Azərbaycanın artıq nəzarətində yerləşən ərazilərə buraxdıqları pilotsuz uçan aparatları da vuruldu və bizim əskərlər tərəfindən yəni götürüldü. Çünki orada çox mühüm görüntülər var. Yəni o yəni əskərlərimiz bu günləri artıq belə deyək, cana doyublar, yəni belə deyək, beziblər, yəni belə səngər şəraitində yaşamaqdan beziblər, həm də ki,
artıq yeni bir abu hava. Tək əskərlər deyil, Azərbaycan özü də 22 ildən çoxdur ki, dözür, gözləyir. Amma buna bir nöqtə qoyulmalı idi, buna bir son verilməli idi. Bunun axırına gedib çatmaq lazım idi. Bir sual verəcəm, Üzeyir bəy. Siz söhbətin əvvəlində dediniz ki, bir neçə gün hələ Azərbaycan atəşkəs sözünü eşitməyəcək. Yəni, bu bir qədər məndə bir şübhə toxumu yaratdı. Yəni, ya bir neçə günə bütün Qarabağ və Azərbaycan bütün torpaqlarını qovuşacaq, ya da ki, bir neçə günlük baş verir bütün bunlar həm digər illərdə olduğu kimi də. Bilirsiniz ki, bundan əvvəlki illərdə də bir, belə hadisələr baş verib. Mən belə deyim də, yəni fikrimi onunla əsaslandırım ki, yaxın 3 gün ərzində sakitlik olmayacaq. Ondan sonra yenə deyirəm ki, geniş miqyaslı döyüş əməliyyatlarının olmasını istisna edirəm. Bir neçə siyasi və digər səbəblərdən. Amma lokal xarakterli döyüşlərin yaxın ən azından 3 gün ərzində səngiməyəcəyini mən dəqiq bilirəm. Nəyə görə dəqiq bilirəm? Əvvəla yenə də deyirəm ki, artıq Azərbaycan Silahlı Qüvvələri daha yeni mövqələrə, yəni can atıblar. Mən düşünürəm ki, Azərbaycan Müdafiə Nazirliyi yaxın saatlarda yeni xəbərlərlə, yəni bizi sevindirməlidir, inşallah sevindirəcək. Düşmən yenə deyirəm ki, ümid edək ki, inşallah yəni yaxşı xəbərlərimiz olacaq və olmalıdır inşallah. Çünki kifayət qədər ciddi yəni, planlar üzərində işlənilib. Mən döyüşlər başlamamış da, yəni bir neçə gün əvvəl bəzi belə deyim, mühüm məlumatlara malik idim və Müdafiə Nazirliyinin rəhbərliyi düşmənin təxribatı ilə bağlı müəyyən məlumatlar əldə etmişdi. Çünki bizim həm radioelektron kəşfiyyat, həm də belə deyək, kəşfiyyat, hərbi kəşfiyyatımız bəzi məlumatları əldə etmişdi və düşmənin nə etmək istədiyi haqqında müəyyən bilgilərimiz vardı. Amma bu qədər yəni dərinə gedəcəyimizi biz variantlardan biri kimi bilirdik. Yəni hərbi komandalar. Bəlkə də bu məlumatın olması qarşı tərəfin bütün planlarını pozdu. Yəni qarşı tərəf deyəndə mən Rusiya və Ermənistan nəzərdə tuturam. Aydın məsələdir. İndi beynəlxalq qurumlar üçün, elə havadarlar üçün də yaxşı bir, belə deyək də, vaxt yaranır ki, onlar ciddi götürüb düşünsünlər ki, bundan sonra vəziyyət hara gedib çıxa bilər. Prinsip etibarilə Azərbaycan bütün variantlara hazırdır. Yəni, vəziyyət pisləşə də bilər. Amma ona da deyim, elə verdiyiniz fürsətdən istifadə edib, yer gəlmişəm, bir mühüm məqama diqqət yetirmək istəyirəm. Bu, Azərbaycan vətəndaşlarını, ümumiyyətlə, yəni Azərbaycanla bağlı düşünən insanları çox narahat edir ki, bu məsələyə Rusiya müdaxilə edə bilərmi? Rusiya zaten bu məsələnin içindədir. Yalnız, və dünən də gördünüz ki, kollektiv... Söhbət ordu yeritməkdən, qoşun yeritməkdən gedir, Suriyada olduğu kimi və digər ölkələrdə, misal üçün, Ukraynada olduğu kimi. Amma mən sizə bir mənalı olaraq deyirəm ki, yəni Qarabağ ərazisində Rus əskərinin, belə deyim, muzlu ola bilsin, yəni hansısa bir Rus zabitini və yaxud da tankisini böyük pullar hesabına cəlb eləsinlər və yaxud da ki, artilleriyanı və digər mütəxəssis. Amma mobil şəkildə, yəni o Suriyada olduğu kimi, Ukraynada olduğu kimi, Rus əskərinin Qarabağda peyda olması mümkün deyil. Bu, Putin hakimiyyətinin sonu demək olacaq. Yenə deyirəm, bu prosesin içində biz istəsək də, istəməsək də Türkiyə də var, bu prosesin içində Pakistan da var. Bəli. Yəni, digər ölkələr də var. Bəziləri indi belə deyirlər, bizim kimimiz var, yəni bəzən belə bədmin hisslər. Bizim, belə deyək, biraz belə mühümatçılardan uzaq da olsa, bizim yuxarıda Allah, bir də haqq işimiz var. Yəni, açıq demək lazımdır. Çünki siz də qeyd elədiniz, 20 ildən artıq biz dözüm, səbir nümayiş etdirdik. Hər şeyin də bir sonu olmalıdır və inşallah bu son da olacaq. Və mən düşünürəm ki, inşallah yəni bu prosesə Rusiyanın yeganə xilas edə biləcəyi, yəni öz vassalını, öz forpostunu xilas edəcəyi diplomatik yəni cəhdi və Azərbaycan qoşunların qərb istiqamətində, yəni Qazax, Tovuz, Axstafa istiqamətində ermənilər çox cəhd elədilər ki, yəni o təxribat o istiqamətdə olsun. Onu da biz diqqətdən qaçırmırıq ki, yəni o istiqamətdə ola bilsin ki, təxribatlar həyata keçirsin, amma komandanlıq hazır vəziyyətdədir. Mən yəni yaxın dost münasibətdə olduğum rəhbərliyi ilə, yəni belə deyim də, bilirəm ki, onların gecəsi gündüzü yoxdur. Yəni bu son günlər onlar yuxusuz gecələr keçirirlər. Yəni komandanlıq elə Müdafiə Nazirliyinin rəhbərliyi də gözüm arzu edirik. Bəli, yəni bu müvəqqətidir. Bu Azərbaycan xalqının çoxdan gözlədiyi bir nəticəni reallaşdırmaq üçün çabalardır, yəni hərəkətlərdir. Allah onlara qüvvət versin. Yəni əskərlərimizə belə deyək də dözüm, səbir arzulayıram. Amma bütün yəni hərəkət sırf
Qarabağ ərazisində inkişaf eləyəcək. Rusiya məsələsinin üstünə qayıdaq. Rusiya dediniz ki, yəni tam olaraq qoşun yeridə bilməz. Amma Rusiyanın Ermənistanda hərbi bazalarının olduğunu yəqin ki, bilirsiniz. Gümrüdəki hərbi 2000, bazası. 2049-cu ilə qədər bu qoşun Ermənistanda olacaq və gümrüdən onlar nə qədər istəyirlər istifadə eləsinlər, Ermənistanı necə istəyirlər müdafiə eləsinlər. Aha. Qarabağda... Bu qorxu yaratmır yəni. Yox, zərrə qədər. Mən əksinə çox arzulayıram ki, Ruslar cəhd eləsinlər ki, öz qoşunlarından kimisə göndərsinlər Qarabağa. Belə məlumatlar yayılmışdı, amma nə dərəcədə doğrudur, doğru deyil. Çünki indiki zamanda məlumatlara da bəzən insanlar inanmaq çətin. İndi o məsələyə də qayıdacağım Kamran bəy. Yəni, biz son dərəcə diqqətli olmalıyıq. Dezinformasiya yəni, kifayət qədər çoxdur. Elə mən bir misalı yer gəlmişdən qeyd edeyim ki, dünən sosial şəbəkələrdə bir kəsilmiş hərbiçinin erməninin güya başıdır, güya bunu Azərbaycan əskəri eləyib. Əslində qalsa baş kəsmək, qadınları, qocaları öldürmək ermənilərə xas olan bir xüsusiyyətdir. Biz sizinlə yadınıza gəlirsə elə bu studiyada Xocalı hadisələrlə bağlı danışanda biz bunu qeyd eləmişik. Bəli. Elə yeri gəlmişən Rusiyanın Dağlı Qarabağa qarışacağı yoxdur. Və siz gördünüz ki, onların daha çox güvəndiyi kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı və Nikolay Bardyuzanın dilindən Bardyuza dedi ki, əgər yəni Ermənistanla bağlı hər hansı bir narahatçılıq olarsa, sözsüz ki, yəni bu gündəmə gələ bilər. Amma söhbət sırf Tərtər, belə deyək, Ağdərə, Xankəndi, Şuşa, bunlar Azərbaycanın beynəlxalq miqyasda tanınmış ərazilərdir. Ona görə də Rusiya risk eləməz. 90-cı illərdə indiki texniki imkanlar yox idi. İndi Azərbaycanın kosmosunda peyki var. Bəli. Azərbaycanın bu günləri pilotsuz uçan təyyarələri var, hansılar ki, çox rahat şəkildə bütün hər şeyinə nəzarət edir. Orada bir rus əskərinin belə deyildi, həyatını itirməsi və ya yaralanması, əsir düşməsi bu Rusiyanın belə deyildi, bütün belə deyildi, olan qalan hörmətini də itirməsinə gətirir. Nüfuzunun. Nüfuzunun yəni. Ona görə də mən düşünmürəm. Rusdan da çəkinmək lazımdır. Mən bunu tam səmimi demək istəyirəm ki, Rusiyanın Şimali Qafqazda uzun illər balaca bir belə deyildi, ərazi ilə bacara bilmədiyini bugün Azərbaycan var, Azərbaycanın müttəfiqləri var. Azərbaycan, bugün bəziləri deyirlər ki, Türkiyə Azərbaycana kömək eləyəcək. Elə Türkiyənin mənəvi dəstəyi bizə kifayətdir. Yəni, bizə elə Pakistanın son günlər nümayiş etdirdiyi İlk o qeyrət, belə deyək, kişilik nümunəsi, müsəlman belə deyək, birliyi elə bizə bəs eləyir. Və Ermənistan da bunu gözəl bilir. Ermənistan bilirsiniz necədir? Əvvəla planlar pozulur, hakimiyyətin əldən itirilməsi qorxusu var, yəni Serj Sarkisyanın hakimiyyəti itirmə qorxusu var, Seyran Ahanyanın, baxarsınız, bu uğursuzluqların fonunda əgər bir balaca sakitliyi olan kimi Ermənistanın Müdafiə Nazirliyinin rəhbərliyində çox ciddi dəyişiklik olacaq. Hı-hı. Özünüz görəcəksiniz, bu yaxın perspektivdə olası bir məsələ. Əlbəttə ki, Serj Sarkisyan əgər hakimiyyətdə qalsın. Hı-hı. Ona görə də biz çox rahat şəkildə, yenə deyirəm ki, razılığımızı almışıq. İndi biraz qəribə səslənir. Razılığımızı necə almışıq? Əvvəla biz gözləmişik və son proseslər də yəni onu deməyə əsas verdi ki, biz beynəlxalq qurumlara arxalanmamalıyıq. Sərbəst şəkildə Azərbaycan belə deyildi, antiterror əməliyyatı faktiki olaraq bu günləri Azərbaycan öz ərazisində necə ki, Ukrayna separatçılara qarşı antiterror əməliyyatı həyata keçirir. Azərbaycan da çox sərbəst şəkildə həmin o antiterror əməliyyatını başa çatdırmalıdır. Bu nə bu 3 gün ərzində biz nəyə nail olacağıq? Çox yaxşı olardı ki, böyük nəticələrə nail olaq. Amma mən düşünürəm ki, yaxın zamanlarda Azərbaycanın belə deyək də təklifləri ilə Azərbaycana təkliflər gələcək ki, danışıqlar masası arxasında oturulsun, ilk o yenilənmiş Madrid prinsipləri gündəmə gələ bilər və yaxud da ki, səsləndirilə bilər. Hər halda mənim yəni, yeganə istəyim odur ki, biz əməliyyatları qısa bir müddətdə davam etdirməliyik, maksimum nəticəyə nail olmalıyıq və bir dəfəli bu yaranı bədənimizdən uzaqlaşdırmalıyıq. Üzeyir bəy, bildiyimə görə siz həm də bir vaxtlar hərbi jurnalist ilə məşğul olmuşsunuz. Mən buna görə də sizdən soruşmaq istəyirəm. Əslində bir qədər fərqli durum görürük indi. Bundan əvvəlki baş verən proseslərdən fərqli durum görürük indi. Medianın özünü aparması davranışı. Hazırda, davranışı adekvatdırmı hadisələrə? Bundan əvvəlki hadisələr mən nəyə görə misal çəkdim? 2014-cü il avqust hadisələrində belə deyək, bir qədər sərbəstlik var idi və informasiya həddən artıq çox yayılmışdı və bunun qarşısını hökumət özü almağa çalışırdı. Və belə deyək, hökumətdən gələn informasiyalarda da bir qədər dəqiqlik yox idi
Və buna görə də insanlar təlaş içindir ki, biz məlumatı hardan alıq. Amma indi, belə deyək, jurnalistlər düzdür. Əksəriyyəti cəbhə xəttində olsalar da, onlar da məlumat verirlər və bu məlumatlar həm də Müdafiə Nazirliyi tərəfindən bir növ bir qədər keçəndən sonra təsdiqlənir. Artıq biz Müdafiə Nazirliyinin məlumatlarına da belə deyək, inanmağa başlamışıq ki, artıq doğru məlumat verməyə başlayıblar. Bu nə ilə əlaqədardır? Bu bayaq dediyimiz hazırlıqlı olmalarının nəticəsidir. Yəni bu vəziyyətə hazırlıqlı olmaların nəticəsidir. Müdafiə Nazirliyinə gedir söhbət. Yəni bilirsiniz, müəyyən işlər görüldü, müəyyən addımlar atıldı. Mən deməzdim ki, tam ideal bir mənzərədir, amma sözsüz, tam yəni ideal ola bilməz. Bu dünyanın ən aparıcı ölkələrində hətta bu yəni bu mümkün deyil, amma belə bir tövlükdə götürəndə media özünü, yəni belə deyək də, yaxşı mənada göstərir. Yaxşı mənada göstərir. Hamı başa düşür və açın deyim ki, avqust ayında bir vertolyot vurulmuşdu. Yəni yanınıza gəlirsə, düşmən bir vertolyotu, döyüş vertolyotu səngərlərimiz üzərində vurulmuşdu və belə aktiv döyüş əməliyyatları yox idi. Yəni belə deyim, mövqelər atəşə tutulurdu. Amma artıq indi hərəkət var. Tanklar, toplar, təyyarələr, döyüş helikopterləri, yəni hərəkətdədir. Ona görə də hamımızda bir az da məsuliyyət hissi var. Çünki bilirsiniz necədir? Deyir, ağacın iki başı olur. Yəni uğurlu tərəfi də olur, uğursuz tərəfi də olur. İndiki halda biz ordumuza dəstək olmaq üçün, Müdafiə Nazirliyinin uğur əldə etməsi üçün biz çalışmalıyıq maksimum diqqətli və ehtiyatlı olaq. Mən demirəm ki, biz nədənsə qorxmalıyıq. Biz sadəcə olaraq bütün məsələlərə adekvat addım atmalıyıq. Əlbəttə ki, Müdafiə Nazirliyi mən istərdim ki, biraz da çevikliyi artırsın. Bilirsiniz, heç olmasa indiki yəni məqamda insanları informasiyasız buraxmasın. Bəli, hər bir saatdan bir. Hər bir saatdan bir, iki saatdan bir Müdafiə Nazirliyinin mətbuat xidməti və yaxud da İctimaiyyətlə Əlaqələr İdarəsi, digər belə deyək, vəzifəli şəxslər kamera qarşısına çıxsınlar, məlumat versinlər, düşmənə dezinformasiyanın dünyaya yayılmasına imkan verməsinlər. Çünki düşmən ən xırda detallardan istifadə edir. İstifadə etməyə çalışır. Biz bu məqamı unutmamalıyıq. Bilirsiniz, biz nə qədər ki torpaqlar işğal altındadır, biz vahid bir orqanizm kimi çalışmağı bacarmalıyıq. Bütün dövlət qurumları, istər radio, istər televiziya, istər yazılı elektron media. Yəni, bu günləri insanlarımız, baxın, görün, əvvəlki vaxtlarda biz sosial şəbəkələrdə ən uzağı 1-2 kimi otururduq. İndi bəzi dostlarımız səhəri diri gözü ilə açılır. Bəli. Yəni bunun özü də yəni həm narahatçılıqdan irəli gəlir. Eyni zamanda da düşmən ən xırda belə deyək də məqamları axtarır və bir qədər də bizim sosial şəbəkə olduğuna görə sosial şəbəkəni idarə etmək də bir qədər çətindir. Yəni bizim orada hər təxribatçılar ola bilər, bəli. Hər birimiz istənilən məlumatı, dezinformasiyanı yaya bilərik. Ona görə də bizim dostlarımız bu məsələlərdə son dərəcə diqqətli olmalıdırlar və açığını deyim ki, və yeri gəlmişkən, indi həm də sosial şəbəkələrdən təbliğat vasitəsi kimi də istifadə etmək mümkündür, hansı ki bunu qarşı tərəf edir və bununla bağlı da soruşacağam sizdən. Xalq olaraq, Azərbaycan xalqının davranışları, bu günlərdəki davranışları, çünki mənim daha çox eşitdiyim 12 şəhid xəbəridir. Yəni, hansısa torpaqların alınması, yüksəkliklərin alınmasından daha çox bu 12 şəhid xəbərlərindən danışılır, amma qarşı tərəf, baxmayaraq ki, bizdən qat-qat artıq itki veriblər, amma buna baxmayaraq, sosial şəbəkələrdə onlar öz təbliğatlarını elə qurublar ki, əskərlərin qarşısında bir video paylaşıblar, əskərlərin qarşısında 15-16 yaşlı gənc qızların onlarla birgə, yəni döyüş əzmini göstərən rəqsləri bunları göstərir ki, yəni onlar da ruh yüksəkliyi bu qədərdir. Amma Azərbaycan tərəfindən hələ ki, biz bunu görmürük, biz tamam başqa şeylər, dediyim kimi 12 şəhid əskərinin qabardılması xəbərini görürük. Biz inşallah mən sizə bir şey deyim, yəni ictimaiyyət nümayəndələri olaraq, mətbuat nümayəndəsi olaraq, inşallah döyüşlər başa çatandan sonra yəqin ki, müəyyən məsələləri gündəmə gətirəcək. Niyə Mədəniyyət və Turizm Nazirliyinin biz fəaliyyətini görmürük? Niyə digər qurumların fəaliyyətini görmürük? Onlara mı, yəni, belə deyək, əmrimi, göstərişimi gözləyirlər? Və yaxud da ki, digər bizim Yazıçılar Birliyi, Rəssamlar İttifaqı və digər qurumlar. Mən şəxsən, bilirsiniz, bura gəlməmişdən öncə də biz bu haqda bəzi söhbətlər etdik. Nədən onlar bugün yaralı əskərlərə və yaxud da ki, şəhid olmuş bir əskərimizin, zabitimizin ailəsinə baş çəkməsinlər? Nədən ön xəttə getmək bir qədər belə deyildi? Orada döyüş əməliyyatları gedir. Nədən heç olmasa arxada bu məsələləri həyata keçirməsinlər? Yəni, bu məsələlər var. Və siz qeyd etdiyiniz kimi, düşmən isə ən xırda bir detalını belə deyək də, dünyaya bir belə deyək, ruh yüksəkliyi kimi təqdim etməyə çalışır. Yeri gəlmişəm, biz axşam saatlarında, yəni düşmənin, o separatçı qüvvələrin 60-70 yaşlı qozaları yığıb
kilisəyə aparmasını, sonra da döyüş bölgəsinə aparması bir videosunu gördük. Biz hətta biz belə deyək də, bunun özü də bir belə deyək, təbliğat və əks təbliğat vasitəsidir ki, biz məsxərəyə qoyduq ki, düşmən budurmu bunlar üstümüzə göndərdikləri? Yəni orada ermənilər hətta bu belə deyək, amildən istifadə edirlər. Bu günləri bizim kifayət qədər qeyri-hökumət təşkilatlarımız var, kifayət qədər hərbi yönümlü QHT-lərimiz var. Nədən elə onlar belə deyək, elə bəyanat səsləndirməklə deyil. Mən açığın deyim ki, bugün səhər saatlarında da sosial şəbəkələrdə bir məlumat paylaşdım ki, hər şeyi Müdafiə Nazirliyinin üstünə atmaq olmaz. Onlar icraçıdırlar. Onların bu dəqiqə belə deyək də üzərinə çox böyük məsuliyyət, vəzifə düşür. Biz çalışmalıyıq ordumuzla bir yerdə olaq, silahlı qüvvələrimizlə bir yerdə olaq. Bütün qurumlar, dövlət və hökumət qurumları belə deyək, unison deyirlər də. Yəni bir yerdə çalışmalıdırlar ki, bütün məsələlər öz belə deyək, yalnız və yalnız hər şey qələbə üçün, hər şey qələbə naminə olmalıdır. Biz 41-45-ci ildə Bakımız, Azərbaycanımız bəli, təbliğatla düşməni elə susturmuşduq ki, yer gəlmişdən mən hər zaman görüşlərdə, çıxışlarımda istifadə edirəm. Yenə də deyirəm ki, bu günləri Azərbaycan əskərinin sözə, diqqətə, nəvazişə çox böyük ehtiyacı var. Yəni başa düşürəm, ağır döyüşdən sonra bir onların ovqatını açmaq, onların bir belə deyək də könlünü almaq üçün belə deyək, heç olmasa onların yanında olması bunun özü çox böyük dəstəkdir. Yeni bir ruhdur, yeni bir enerjidir, yeni bir belə deyək, ümidlərdir. Bir sözlə yenə də demək istəyirəm ki, biz bu məsələlərə xüsusi diqqət yetirməliyik. Biz media olaraq, biz televiziya, internet kanalları olaraq yenə deyirəm ki, bu imkanlardan maksimum istifadə eləməliyik və Azərbaycan ordusunun yanında olmalıyıq və inşallah Azərbaycan ordusu da xalqımıza onların gözləntilərini inşallah verəcək. Mən çox böyük ümidliyəm, açığını deyirəm ki, biz ötən il gözləyirdik, bu Avropa oyunlarından sonra gözləyirdik ki, Azərbaycan ordusu neysə belə deyək də bir ortaya nəticə çıxardacaq, amma məlum deməli Rusiya Türkiyə toqquşması, Rusiya təyyarəsinin Türkiyənin dövlət sərhədini pozması və Türkiyənin addımları bir qədər bu məsələni ertələdi. Amma ermənilərin havadarları, yenə deyirəm, bu dəfə erməniləri çox pis vəziyyətə gətirib çıxartdılar. Və mən hər zaman demişəm və indi sosial şəbəkə vasitəsilə də biz istifadə edib, hətta erməni mediasına mən şəxsən müsahibə verərkən demişəm ki, ermənilər yaxşı düşünüb götür-qoy etməlidirlər ki, nə Ermənistan buradan Cənubi Qafqazdan harası köçəsi deyil. Bəlkə də onlar köçəcəklər. Çünki Ermənistanda bu günlərdə baxın görün nə qədər insanlar Ermənistanı tərk etməyə çalışır. Amma biz Azərbaycan olaraq biz Cənubi Qafqazda özümüzü belə deyək, buranın vətəndaşları və bu dövlətin vətəndaşları kimi hiss eləmişik və hiss eləyirik. Ona görə də ermənilər yaxşı götür-qoy eləməlidirlər ki, qonşularla yaxşı münasibətdə olsunlar. Dağlı Qarabağ gec-tez Azərbaycan ərazisinə qayıtmalıdır və qayıdacaq. Ona görə zaten Azərbaycan ərazisidir. Bəli, onlar sabahı fikirləşməlidirlər ki, bu birgə yaşamını onlar necə yaşayacaqlar, niyə? Belə deyək də, nifaq toxumu. Üz-üzə gələcəklər. Üz-üzə gələcəklər. Və ona bizim görə 500 min erməni vətəndaşımız var Dağlıq Qarabağda. Yəni rəsmən Azərbaycan vətəndaşlardılar onlar. Ona görə də sabah onların yenidən orada yaşamaq şansları, yəni onlar yenidən azərbaycanlılarla bir yerdə yaşayacaqlar, yaşamalıdırlar. Yəni Azərbaycanın sözsüz ki, inkişaf, yəni iqtisadi inkişafı və yaxud onlara verdiyi həyat şəraitinə çox güman kəvəslənib burada yaşamağa yaşamaq istəyə bilərlər. Onda necə olacaq? Bilirsiniz, mən bir məqamı qeyd edeyim. 2001-ci ildə biz ATƏT xətti ilə, yəni Ermənistana və işğal olmuş ərazilərə gedəndə Ermənistan zaten o vaxtda bərbad bir gündədir. Baxın, Bakı ilə İrəvanı müqayisə eləyəndə görün nə boydana təzad var. Dünən bunların sosial şəbəkələrdə elə Xan kəndi ilə, Şuşa ilə bağlı yayımladığı o görüntülərə baxanda valla mən belə deyim də ürək ağrısı ilə, yəni o səhnələri seyr eləyirdim. Ona görə ki, özləri özlərinə çox böyük bir problem yaratdılar. Yəni Cənubi Qafqaz ölkəsi olaraq, respublikası olaraq onlar Azərbaycanın və yaxud da digər qonşuların da yeraltı, yerüstü sərvətlərinin o belə deyək, insanlara verdiyi faydalardan bəhrələnə bilərdilər. Onlar özlərini çox belə deyək, tupik bir vəziyyətə salıblar. Və mən inşallah inanıram ki, yəni bu son baş vermiş hadisələr bəlkə də onları bir qədər ayıltdı və onlar haqqın yoluna qayıtdılar. Necə deyərlər, nə qədər gec deyir, haqqın yoluna qayıtsalar, bir o qədər yaxşı olar. Hər halda mən ən çox üzüntüm bizim dünyasını dəyişmiş hərbiçilərimizə görədir. Çünki yenə deyirəm ki, bu fürsətdən istifadə edib bizim əskərlərimizin, zabitlərimizin doğmalarına, bəzilərinə Allahdan səbir diləyirəm.
yaralanmış əskərlərə Allahdan şəfa diləyirəm, tezliklə şəfa tapıb öz belə deyə ya xidmət yerinə ya da ailələrinə qayıtsınlar. Bu çox önəmlidir. Çünki Qafqaz yəni bu bəladan xilas olmalıdır və Dağlıq Qarabağ bir dəfəlik rahatlıq tapmalıdır. Çünki o rahatlıq nə bizdə yoxdur, nə də qarşı tərəfdə yoxdur. Qarşı tərəfi biz anlayırıq, çünki öz ağılsızlıqları uzbatından. Amma bizim də narahatçılığımız odur ki, bu məsələ sonsuzluğa qədər belə davam edə bilməz. Təşəkkürüm bildirəm, Zeyr bəy, gəldiyiniz üçün və sualları cavablandırdığınız üçün. Yəqin ki, bu durum davam etsə, biz son günlər daha tez-tez görüşmək məcburiyyətində qalacaq və tez-tez qonağımız olacaqsınız. Allah elə eləsin ki, biz az-az görüşək, tezliklə bu məsələ həllini tapsın və inşallah belə uğurlu həllini tapsın Azərbaycan üçün. Uğurlu həllini tapsın. Yəni, biz hər zaman bunu arzulamışıq və inanıram ki, bu belə də olacaq inşallah. İnşallah, ümid edək. Təşəkkürümü bildirən bir daha aktual verilişi burada işini yekunlaşdırır. Növbət görüşləri edək. Salamat qalın.